Bugün yolumuz Qarabağadır. Və mən də düşündüm ki, mütləq gedərkən bu anları vloqlamalıyam. Bu vloqun bir neçə hissədən ibarət olacaq və güman edirəm ki, bəyənərsiniz. İlk olaraq Xocalıda Xocalı soyqırımı memorial kompleksinə gəldik. Prezident İlham Əliyevin 2025-ci ildə imzaladığı sərəncama əsasən Xocalı faciəsi qurbanlarının xatirəsinin əbədiləşdirilməsi, tarixi həqiqətlərin gələcək nəsillərə çatdırılması və milli yaddaşın qorunması məqsədi ilə yaradılıb. Açılış mərasimində qeyd edib ki, bu kompleksin hazırlanması haqqında uzun müddət əvvəldən fikirləşiblər. Hətta Bakı şəhərində bu muzey üçün yer belə təyin olunmuşdur. Lakin bu qərar İlham Əliyev tərəfindən təsdiqlənməmiş və Xocalının azad edilməsindən sonra memorialı məhz şəhərin özündə inşa olunması haqqında qərar vermişdir. Ölkədəki demək olar ki, bütün muzeylərdə olan biri olaraq deyirəm ki, bu muzey həqiqətən də tam başqa idi. Əgər yolunuz düşsə, mütləq ziyarət edin. Xocalıda bir dənə muzeyə gəlmişik. Təsəvvür edin, gördüyüm ən möhtəşəm muzeydir də, yəni. Çox qəşəngdir. Həqiqətən çox belə adam pis olur. Amma muzey deyirəm də, yəni bilirsiniz. Dediler yaprağın rövşen, desem ol bir vefa bilmem. İnanır mı, inanmaz mı, inanır mı, inanmaz. Sonra isə elə memorial kompleksə yaxınlıqda Əsgəran qalası yerləşirdi. Əlbəttə ki, bura gəlməsə olmazdı. Əsgəran qalası Azərbaycan tarixinin ən mühüm və strateji əhəmiyyətə malik müdafiə istehkamlarından biri 18-ci əsrə aid ölkə əhəmiyyətli memarlıq abidəsidir. Qarabağ xanlığının banisi Pənahəli xan tərəfindən xanlığın şərq sərhədlərini qorumaq məqsədi ilə tikilmişdir. Əlbəttə, mən bir tarixsevər olaraq bu qalanı gördükdə çox heyrətləndim və çox sevindim. Yar gələndə toz olmasın, elə gəlsin, elə getsin, elə gəlsin, elə getsin, aramızda söz olmaz. Tarixi mənbələrdə, o cümlədən Mir Mehdi Xəzaninin Qarabağ tarixi əsərində Pənahəli xanın vəfatından sonra onun oğlu İbrahim Xəlil xan tərəfindən 1788 və 1789-cu illərdə tikintinin davam etdirildiyini və genişləndirildiyi qeyd olunub. Necə ki, Dərbənd səddi Şirvanın şimal qapısı idi, Əsgəran səddi də Qarabağ xanlığının, xüsusilə paytaxt Şuşanın şərq qapısı və müdafiə səddi hesab olunurdu. Düzənlikdən Şuşaya və Qarabağın daxilinə gələn yollar məhz buradan keçirdi. Qala bir çox tarixi döyüşlərin, o cümlədən Ağa Məhəmməd Şah Qacarın hücumları zamanı baş verən qarşıdurmaların şahidi olmuşdur. Əsgəran qalası Qaraca çayının hər iki sahilində yerləşən iki əsas hissədən ibarətdir. Hətta bu qala elə tikilmişdir ki, aşağı hissəsi düşmən tərəfindən zəbt edildikdə belə yuxarı hissədən mübarizəni davam etdirmək mümkün olsun.
Azərbaycan orta əsr hərbi mühəndislik sənətinin ən gözəl nümunələrindən biri olan Əsgəran qalası xalqımızın yaddaşında qürur simvoluna çevrilmişdir. Bu qala bizim qala, həmişə bizim qala. Tikmədim özüm qalam, tikdim ki izim qala. Yar gelende toz olmasın, yar gelende toz olmasın. Küçelere su sepişer, yar gelende toz olmasın, yar gelende toz olmasın. Girdim yarın bahçasına, çiçekler açmış. O yar benim yüreğime yaralar salmış. Əsgəran qalasındayıq. O yar benim Qarabağın şərq qapısı adlandırıb bunu. Yəni o məqsədlə tikib, düşmənlərdən qorumaq məqsədi ilə. Və sizi gəldik baxmağa. Qalanın bir tayı buradadır. Bir tayı da